Buna bak, getir. Buna bak, buna bir onluq atmaq lazımdır qaqaçsan. Bu da gəldim buraya. Sazçı. Babayın xaçlaması yaşlar. Ya bu şey hala sazçısını sən yiyəsən. Sən burada yemək tökülüb qalacaq edinə qədər. Sən soğanlı yemək yiyirəm. Nə soğanlı, bu elə soğanlı sən. Bu elə ki, qoy yeməsin. Etim, doymasın. Doymasın. Uşaq da tərəf düşdürsən, elə bax görə elə taxtaya. Sən tərəfi. Bir dənə nağarsan, dən görə. Hələ, orada oturmaq istəyirəm, padyonda. Orada nə ola bilir? Qaqaş, ala belə çək də. Bir çək. Ya da şu ağır